Eksklusif olarak Rum.de Assaitin bak. Vətən övladı söyləmərəm mən hər bir yetənə. Tün vətəndaşlıq adı gərəkdir vətən sevənə. Vətən övladısansa qulluq etkinəm vətənə. Hara getsən də Azərbaycanovun qədrini bil. Hara getsən də Azərbaycanovun qədrini bil. Qədrini bil. Qədrini bil. Nicat Qaranurlu Production təqdim edir. Tərk eylədi dünyanı vətən pərvər oğullar, əldə silahı dosta duran əskər oğullar. Tərk eylədi dünyanı vətən pərvər oğullar, əldə silahı dosta duran əskər oğullar. Rum.de az saytım var. Ey millət oyan, torpağımız dardadır darda, üst tutsa əgər dayanmarıq biz yolu yarda. Çingiz kimi oğlanlarımız hardadır harda, dillərdə gəzir adlarımız əzbər oğullar. Tərk eylədi dünyanı vətən pərvər oğullar, əldə silahı posta duran əskər oğullar. Tərk eylədi dünyanı vətən pərvər oğullar, əldə silahı posta duran əskər oğullar. Yoxdur yananın halına ey dağlara dağlar, qalmış əsir oğlanlarımız qapıları bağlar. Düşməndə qalıbdır analar gözləri ağlar, qaytarmaq üçün onları sən göndər oğullar. Tərk eylədi dünyanı vətən pərvər oğullar, əldə silahı posta duran əskər oğullar. Tərk eylədi dünyanı vətən pərvər oğullar, əldə silahı posta duran əskər oğullar. Dünyaya gələn körpədə böyüb başa çatdı, torpaq ana torpaqdır deyib addımın atdı. Dost söylədiyi şəxs onu düşmənlərə satdı, qoydu geri qaçdı vətəni əksər oğullar. Tərk eylədi dünyanı vətən pərvər oğullar, əldə silahı posta duran əskər oğullar. Tərk eylədi dünyanı vətən pərvər oğullar, əldə silahı posta duran əskər oğullar. Əlbəttə mübarizlə vuran ürək dayanmaz, torpaq bizə qeyrətdir deyib kimsə utanmaz. Yummuş gözünü bir dəfəlik bir də oyanmaz, qorğan əvəzi ey sinəsi mərmər oğullar. Tərk eylədi dünyanı vətən pərvər oğullar, əldə silahı posta duran əskər oğullar. Tərk eylədi dünyanı vətən pərvər oğullar, əldə silahı posta duran əskər oğullar. Nicat Qaranurlu Production təqdim edir. Rum.az saytım var.